Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bura Xırdalanda Abşeron City yaşayış kompleksidir. Bura həyətini çəkib sizə təqdim edirəm. Kifayət qədər maşın həyətində saxlama olur. Çox rahat bir. Tanıyanlar bilir, bu qarşısı Heydər Parkıdır. İki otağa düzəlib eyvanıdır bura gördüyünüz. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb, kombi xətləri çəkilib, istifolun xətləri burada. Daxil oluruq mənzilə. Gördüyünüz mənzilin bura yataq otağıdır. Ümumi sahəsi 62 kvadrat metrdir. 9 mərtəbə binanın 9-cu mərtəbəsində yerləşir. Qanuni mərtəbədir, üstü betondur, mansarddır yuxarısı da. Giriş qapısı yer keramik qranit, altı istipoldur. Burada şkaf yığılmaq üçün yer nəzərdə tutulub. Sanitar qovşaqlarımız ayrı-ayrılıqdadır. Qazı, su, işığı daimidir. Çox keyfiyyətli şəxsi təmir olunub bu mənzil. Gördüyünüz pul ehtiyac olduğu üçün satır mənzilin sahibi. Belə bir sanitar qovşaqdır. Keçək sizə mənzilin əsas qonaq otağı ilə tanış eləyim. Belə bir qonaq otağı var. Mənzilin qarşısında mətbəxi yerləşir. Göstərdim sizə də mətbəxi. 62 kvadratdır, sənəti müqavilədir. Tanıyanlar bilir bu necə bir kompleksdir. Şirkət də deyərdim. Buranın da yer istipoldur. Mətbəxi belə bir mətbəxi var. Pəncərələri genişdir, işıqlı mənzildir. Dəyərli kanal izləyicilərim, bu mənzil dediyim kimi bir otaqdan iki otağa düzəlib 62 kvadrat. İlkin olaraq 105 min manata satışa çıxardılıb. Mənzili əldə etmək istəyən müştərilərin bizimlə əlaqə saxlaya bilər həmçinin. Kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərim çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.